Salam əziz dördüncülər, dördüncü sinif riyaziyyat dərsindən izahlara davam edirik. Mövzumuz məlumat araşdırın və təqdim edin, səhifə 140. Keçən dərs bu mövzu haqqında qısaca olaraq danışdıq, yəni məlumat verdik. Keçək çalışmalara, ilk çalışma birdən başlayaq, görək nə yazır. Yazır ki, kinoteatrda gün ərzində yeni filmə baxan kişi və qadın tamaşaçıların sayı İki sütunlu paraqrafla verilmişdir. Paraqrafla tanış olaq. Daha sonra da aşağıdakı verilmiş suallara cavab vermiş olaraq. Yəni tapşırıqlara cavab vermiş olaraq. Baxırıq ki, gün ərzində saat 16:00-da, 18:00-da və 20:00-larda yeni film nümayiş olunub. Qadınlar qırmızı cizgi ilə, kişilər isə mavi cizgi ilə göstərilmişdir. Və buna əsasən biz nə edirik? Burada verilmiş tapşırıqları yerinə yetirmiş olaraq. Birinci tapşırıqda yazır ki, qadın və kişi tamaşaçılarının ümumi sayılarının fərqini tapın. O zaman biz ümumi sayılarını taparıq ki, neçə qadın gün ərzində filmə baxıb, neçə kişi gün ərzində filmə baxıb. Saat 16:00-da baxan qadınların sayı 85. Qadınların sayını yazırıq birinci tapşırıq. Yəni yazırıq daha alt hissəsində həlli yazmış olarıq. Bunu biləsiniz ki, siz əslində olduğu kimi bu tapşırığı köçürdürsüz. Yazdıqdan sonra neynisi aşağısında həlli yazarıq. Qadınların sayı necə varsa o cür yazaq ki, sizin üçün də qaranlıq qalmış olmasın. Yazırıq qadınların sayı. Qadınlar. Qadınların sayı 2 nöqtə qoyuruq. Nə olacaq? 85. Üstəcə 53 qırmızı yəni cizgi qadınlar görsə, üstəcə bir də 45 bərabərdir. 85-in üzərinə 45-i gəlsə, yəni toplam 7 dəyişsə, cəmi dəyişilmir. Deyəcək 130. 130 üstə də 53 gəlsə, deyəcək 183 nəfər. Yəni 183 nəfər qadın baxıb filmə gün ərzində kişilərə baxırıq. Yazırıq kişilər. Əlbəttə ki, kişilərin sayı da saat 16:00-da 25 nəfər. Üstəcə 18:00-da 70 nəfər. Üstəcə 20:00-da 79 nəfər. Bu da bərabərdir. 25 ilə 70-in cəmi 95 edir. 95-in üzərinə 70 gəlsə, 165. 165-in üzərinə 9 gələndə 174. Deməli, gün ərzində filmə baxan kişilərin sayı da 174 nəfər olmuşdur. Birinci tapşırığı yerinə yetirmək üçün ümumi kişi və qadınların sayılarının fərqini tapın deyir. Qadınlar kişilərdən nə qədər çoxdur? O zaman 183-dən çıxarıq 174-ü. Bərabərdir. Neçə nəfər? 9 nəfər. Nəfər çox. Qadınların sayı, yəni cavab olaraq yazırıq ki, burada istəsək cavab yazarıq. Cavab 9 qadın çox. Axlayaq bəsdir bu qədər. Daha sonra ikinci tapşırığa baxırıq birinci çalışmanın. Yazır ki, 18:00 və 20:00 seanslarındakı qadın tamaşaçılarının sayı 150 nəfərdən çoxdur. Fikri doğrudurmu? Deməli, 18:00-da, yəni ikinci bu birinci tapşırıq idi. İkinci tapşırığı yerinə yetiririk. 18:00-da olan qadınların sayı 53 nəfərdir. Çünki qadın tamaşaçılarının sayı istəyir. 53 nəfər. Üstəcə bir də saat 20:00-da deyir. Bu da 45 nəfər. Cəmi elədi 98 nəfər. Qadın. Baxmışdır. Bu fikir 150 nəfərdən çoxdur fikri doğrudur mu? Xeyr. Cavab yazırıq ki, cavab 2 nöqtə yazırıq xeyir.
Xeyr. Doğru deyil. Yaza bilirsiniz ya, xeyr yazın bəsdir. 2 də getdi. 3-ə baxırıq. 3-də yazır ki, kişi tamaşaçıların sayı gün ərzində artmışdır. Fikrini təsdiq edən məlumatları təqdim edin. Gün ərzində artmışdır məlumatlarını təsdiq etmək üçün. Əlbəttə, üçüncü tapşırığı ədədlərini yenirik. Artan sırayla yaza biliriksə, deməli təsdiq etmiş olar. Üçüncü tapşırığı yazdıqdan sonra aşağıdan yenirik, həllini yazırıq. O zaman ne yenəcək? 25, yəni artan sıranın düzülüşü kiçikdir. Neçədən? 70-dən. 70 də kiçikdir neçədən? 79-dan. Həqiqətən də yavaş-yavaş, yəni belə deyək də, gün ərzində növbəti seanslarda arta-arta davam etmişdir. Və fikrini təsdiq edən məlumatları təqdim edin. Təqdim etdi ki, 25 kiçikdir 70-dən. Çünki 25, 70 də orada 79 olubdur. Bunu da təqdim etmiş olduq. 3 də qurtardı. Keçirik 4-də. 4-də nə yazır? Yazır, hansı seansda ən çox tamaşaçı olmuşdur? Hansı seansda? Hər bir seansı ayrı-ayrı hesablamalıyıq. Məsələn, bu 4-cü tapşırıq olacaq. Və 4-cü tapşırıqda yazırıq 16, 0, 0. Qarşısında 16.00 da yazaq. Nə olub? Neçə qadındır? 85 qadın, üstəgəl 25 də kişi bərabərdir. Neçə eləyəcək? 110 nəfər. Daha sonra 18.00'da 53 qadın, üstəgəl 70 kişi bərabərdir 123 nəfər. Bir də 20.00'da 45 qadındır, üstəgəl 79 kişi bərabərdir 124 etmiş olacaq 124 nəfər. Bizdən nə soruşur? Hansı seansda ən çox tamaşaçı olmuşdur? Cavab 2 nöqtə 20 0 0 0 da. Bu qədər. Əlbəttə aşağı düşə bilərik. Silməyim, qalsın. Yəni bunu da yaza bilərik. Görək nə yazılır. Bir seansda, yox, bir seansda yeni filmə tamaşa edən A qadınların, B kişilərin orta hesabla sayı neçə nəfərdir? Qadınların orta hesabla sayını tapırıq gün ərzində, yəni bir seansa nə qədər düşmüş olur, yəni ümumi sayını bölmüş olaraq 3 seans var 3-ə. Daha sonra kişilərin ümumi sayını 3 seans olub 3-ə bölmüş olaraq. Buranı silək, 5-cini yazmaq üçün, yəni bunları yazandan sonra nə edirik? Əlbəttə 5-cini yazarıq ki, məndə biraz yer belə deyək də, daha çox tutduğuna görə, çünki mən dəftərin belə deyək tam hissəsində yazmıram. Və yaxud da yazsam belə bəlkə də yer tutmasaydı. Bax, diqqətli olaq. Beşi yazdıq. Beşi yazandan sonra aşağıda birinci anı yazırıq. Qadınların. Qadınlar. Əlbəttə ki, burada olduğu kimi hesablayırıq. Nə edirik? 85. Burada hesablar verilib. Üstəgəl 53. Üstəgəl 45. Bölünsün 3-ə. Bərabərdir. 183 edir. Artıq əvvəlcədən bilirik. 183-ü də 3-ə bölmüş olsaq 61. Orta hesabla 61 qadın, yəni qadınların sayı tapdıq. B-yə baxırıq. Kişilərdir. Kişilərin də orta, yəni belə deyək də, bir seansda orta hesabına neçə nəfərdir iştirak edib. Bunu tapmaq üçün də 25, üstəgəl 70, üstəgəl 79. Bunu da nə edərik? Bölərik. 174 edir. Bölürük 3-ə.
Bərabərdir. 174-ü 3-ə bölmüş olsaq, bu da 58 etmiş olacaq. Səhv etmirəmsə 58. Bu da oldu kişilərin orta hesabı. Yəni orta hesabla hər seansa düşən kişi sayı 58-dir. Qadın sayı da 61. Çalışma 1, verilən tapşırıqlar hər biri yerinə yetirilmiş oldu. Keçirik növbəti çalışma. 2-yə baxırıq ki, görək 2-də nə yazır. Fransilə davam etmiş oluruq. Çalışma nömrə 2. Yazır ki, paraqrafda 5 il ərzində bir kənddəki əhalinin sayı illər üzrə verilmişdir. Paraqrafa görə təqdimat hazırlayın, məlumatı cədvəllə təqdim edin. Yəni biz buna görə bir cədvəl yazarıq və bu cədvəllə təqdim etmiş olarıq. Əlbəttə, illəri yazarıq, neçənci ildir, hər ildə neçə nəfər olubsa, yəni bunları yazmış olarıq. İlk öncə bir cədvəl yazırıq, özümüz üçün cədvəli quraq. Yəni nə yazarıq? İlləri yazarıq. Bir də sayı yazarıq. İllər, sayı, əhalinin sayı və illər. Neçə ildir? 5 il ərzində. Ona görə də 1, 2, çox uzun çəkirəm. 3, 4, bu da 5. Nəyə görə bu əyridəydi? Tamam, bunu da ardın çəkəydi. Bir də uzağa niyə gedək? İstəsə qələmin rəngini dəyişə bilərik. Oldu nə? Oldu illər. Bu da olacaq. Əhalinin sayı. Əhalinin sayı. Aha. 2003-cü il. 2003-cü il. Əhalinin sayı 250 nəfər olub. 250 nəfər. 2004-cü il. 2004-cü il. Əhalinin sayı 200 nəfər olub. 200. Daha sonra, burada nəfərlə sözündə yaza bilərdik. Əslində yazsaydı daha yaxşı olardı. 2005-ci il. 150 nəfər. 2006-cı il. Əhalinin sayı yenə 150 nəfər. Dəyişiklik olmayıb. Və 2007-ci ildə əhalinin sayı 100 nəfər olmuşdur. Yəni, paraqrafda 5 il ərzində bir kənddəki əhalinin sayı illər üzrə verilmişdir və bu illəri neynədik? Məlumatı cədvəllə təqdim etmiş olduq. Bu qədər. Keçirik növbəti çalışmaya. Növbəti çalışma 3. Gəlçik cədvəldə fermerin 5 il ərzində yetişdirdiyi buğda və arpa məhsulu haqqında məlumat verilmişdir. 1. Cədvələ görə 2 sütunlu paraqraf qurun. Əla. Daha sonra 2 illik arpa məhsulu orta hesabla neçə ton olmuşdur? 3 illik buğda məhsulu orta hesabla neçə ton olmuşdur? Əla. Biz də neyinirik? Bu paraqrafı qurmuş olarıq. Quraq ilk öncə. Çünki birinci bizdən paraqraf qurmağımızı istəyir. Əlbəttə 5 ildə məhsul istəyir. İllər olacaq. Biz yazını yazarkən.
Belə deyək də. Bak, bu 5 ildə yazını tərs yazmış olarıq. Birinci olarak paragrafın kənarlarını vuraq. Tamam. Beş il deyir. Elbette ki 5 ildə məhsuldarlıq 5 elbette yazını yazarken İ-lı Məhsuldarlıq. Yəni bu sözü burada yazarsınız. Mən burada yaza bilmirəm. Yəni çevirmək artıq mümkün deyil. Yəni yazanda da pis alınmış olur. 5 ildə məhsuldarlıq yazmış olduq. Daha sonra neynirik? Paragraf qurmuş olarıq. Buğda, bir də arpa. Burada ne edirik? İki dənə rəng ayırırıq. Biri buğda için, biri də arpa için. Deyir ki, bir göy rəngdə ayıraq elə. Bu olsun nə? Buğda. Buğda. Bir dənə qırmızı rəngdə ayıraq. Bu da olsun arpa. İlləri qeyd edirik. 5 il 2006. Yəni belə deyək də 2006. Daha sonra 2007. 2008. 2009. Bir də 2010. İndi biz iki paragraf quracaq. Biri göy rəngdə, biri də qırmızı rəngdə. Rəngini dəyişək. Birinci göy rəngdə olsun. Niyə? Qələmimiz tam işləmir. Yəni, ikinci rəqəmləri yazmalıydı daha sonra. Tamam, yazaq. Deməli, 10, 15, 9 yazıblar burada. Bir-bir artırmaq lazım gəlsə, artıq artırmaq mümkün olmur bu cür. Yəni, belə deyək də, sanki təxminən göstərmiş olar. Çünki bunun üçün gərək böyük bir yazaq ki, hər birini bir-bir artıraq 20-yə qədər sütun şəklində vermiş olaq ki, xətkeş kimi çəkmiş olaq. Bu 0 nöqtəsi olsun. Daha sonra 10-10 artırıram ki, bunun arasına elə bir ki, yazmış olarıq. 10, 10 yox, daha doğrusu 5 yazaq ki, yaxşı olsun 5, daha sonra 10, 15, ən çoxu da 20-dir. 20-ni də burada yazmış olarıq. 20. Yəni bunların arası sanki 1, 2, 3, 4. Yəni belə deyək də 5-5 getmiş olacaq ki, bilərik nədir? Belə də 1, 2, 3, 4, 5. 1, deyək ki, belədir 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Nəysə. Azlıq bunları da. İndi paragrafımızı çəkək daha rahat olsun ki, birinci 2006-cı ildə hansıdır? Buğdaya baxırıq ki, 15-dir. 15-dirsə 15-in üzərində qoymuş olarıq. Gələcək. Yerləşəcək yəqin ki, çox...
Buğdanın tamamını yazıq. Daha sonra da qələmin rəngini dəyişərik. Bu oldu 2006'da buğda. Daha sonra 2007'də buğda 18'dir. Təxminən 18 yarısından keçirir. Buradan başlamış olacaq. Belə deyək də buradan başlayaq. 20'ye az qalmış. Olar. 2008'də 9'dur. Ondan biraz aşağıdadır 2008'də. Çox gətdi aşağı. Gətkeşimiz yoxdur. Çox da yuxarı qalxmışıq. 2009'da 18'dir yenə də. 2009'da 18'dir. Ya bu tərəfdən çəkdik. Buradan çəkilməlidir. İndi ki çox. Yəni tam dəqiq də göstərilməsə, yəni biz təxminən göstəririk ki, dəftərimizdə əlbəttə bunu yazarkən daha yaxşı səliqəli çəkərik. Daha sonra 20'dir, 2000. Onu niyə silmişik biz? Onu silinib. Yoxdur, onu sonra düzəldərəm. 20'dir, tam başdan yazırıq burada. Tamam. Artıq buğdanı yazmış olduq. Rənginə ehtiyac yoxdur. Yəni bilirik ki, qırmızı rəng təxminən bu qırmızı rəng deyil. Tamam. İndi nə edirik? Arpaya baxırıq. Arpa 14 ton olub. Yəni biraz aşağıda qoyub çəkirik ki, yəni biraz yapışdırmayaq əslində gərək. Qələmin xətkeşindən çəkmədim. Əlbəttə, vaxtımızdan da gedir. Uzun bir video olmuş olacaq. Amma bunu biz çəkməliyik. Daha sonra 18, 14 olub yenə də. Yenə də 14 olub. Yenə də 14 olub 2007-də. 2008-də 6 olub. 6 olubsa 5'dən biraz yuxarıdır. 2009'da 11 olub. Ondan biraz yuxarı olacaq. 2010'da 10 ton olub tam onun üzərində. Bu da 2010. Paraqrafımızı qurduq. Yəni birinci tapşırıq yerinə yetirildi. Keçirik növbəti tapşırığa. Yəni bir getdi artıq. İkiyə baxırıq. İllik arpa məhsulu orta hesabla neçə ton olmuşdur? Orta hesabla deyəndə neçə il arpalara baxırıq? 14, 14, 6, 11, 10. Toplayırıq bunları. Deməli 14, üstə gəl 14, üstə gəl 6, üstə gəl 10. 10 deyil. Birinci 11'i yazıq. Fərq yoxdur. 11 üstə gəl 10. Görürük neçə ildir? 5 ildir. Görürük 5'e bərabərdir. 14, 14, 28, 34, 45, 55. 55'i də 5'e böləndə neçə eləyəcək? 11. Deməli, orta hesablan 11. Onun cavabını almış olduq. 3'e baxırıq. İllik buğda məhsulu orta hesablan neçə ton olmuşdu? 3'ü indiki yazırıq. Üçü də yazmış olsaq, əlbəttə buğdaya baxırıq 15, üstə gəl
18 üstəgəl 9 üstəgəl yenə də 18 üstəgəl 20. Bölürük 5-ə. Bərabərdir. 15, 18, 33, 42, 60. Bu da 80. 80 də 5-ə böləndə eləcək 16. Deməli, burada da 16 olmuşdur. Bu qədər. Hesablamalara diqqət edərsiniz. Yəni, bu sonuncu tapşırıq oldu. Bir xeyli uzun vaxt apardı paraqrafı çəkmək. Çalışmaların sayı azdır. Növbəti video izahlarda görüşənə qədər hələlik sağ olun.